Camiül Əzdad deyirlər Həzrət Əliyə. Yəni ziddiyyətlərin cəmi. Əli əleyhissalam döyüşdə aslan kimi, şir kimi meydana girir, yetim uşaq qabağında ən təvazökar insan kimi dayanır. Hələ heç deyir, qılıncının qanı qurumamış bir yetimin yanından biganə ötə bilmir. Baxırsan bu eyni adamdır, döyüşdə gülə-gülə döyüşür. İbadət mehrabında elə titrir ki, elə bilsən ən qorxaq adamdır. Halbuki şüzayətlilərin ən şüzayətlisidir. Buyurur ki, Əli bir insandır, elə bir insandır ki, Rəbbi onda təcəlli eləyib, onda zahir olub. Kamil insanlar ki, Quran buyurur, mən onları özümə xəlifə yaratdım, Allahın sifətlərini bir-bir özlərində cəm eləyirlər. Ən kamil insanlardan biri və Peyğəmbərin ən üstün silahdaşı, qardaşı Əli əleyhissalamdır. Deyirlər, Peyğəmbərin neçə möcüzəsi var, biri Qurandırsa, bir möcüzəsi də Əli əleyhissalamdır. Peyğəmbərin əzəmətini tanımaq üçün bax gör Əlini tərbiyə eləyib. Yəni İslam məktəbinin ilk şagirdi Əli əleyhissalamdır. Quran barədə buyurur, Quranı paklardan başqa heç kəs başa düşməz. Quranın həqiqətləri içərdədir. Daxili təmizləməsən Quranı tanımaq olmur. Əli də belədir. Əlini tanımaq üçün gərək daxilin təmiz olsun. Gərək özünü təmizləyəsən. Buyurur, biz bu Quranı dağa nazil eləsəydik, Allah buyurur, dağı parça-parça olmuş görərdin. Əli əleyhissalam buyurur ki, dağ məni sevsə parça-parça olur. Dağın taqəti yoxdur məni tanımağa. Əli haqqın mizanıdır. Aliyyum mə'əl haqq, Peyğəmbər buyurub, yəni Əli haqq ilədir. Hədis-i qudsi də var. Buyurur ki, insanlar Əlini tanıyıb, onu sevsəydilər, Əlinin vilayətini tanıyıb, onu sevsəydilər, Allah buyurur, cəhənnəm odun yaratmazdı. Yəni, cəhənnəmdən qurtulmağın yeganə yolu Əlinin məhəbbətidir, Əlinin vilayətidir.